Ermənistanda xaos davam edir. Parlamentin Yerevan mərkəzindəki binasına polis avtobuslarının kolonu yeridilib. Onlar Baqramyan prospektinə çıxan xiyabanın yaxınlığında dayanıblar. Yerli vaxtla saat 11-də parlamentin sesiyasının açılışı nəzərdə tutulub. Deputatlar ölkədəki vəziyyəti müzakirə etməyi planlaşdırırlar. İndi Baqramyan prospektindəki çadır düşərgəsində müxalifət tərəfdarları toplaşırlar. Parlamentin hasarı boyunca polislər zəncirvari formada düzülüb. Ermənistanın Birləşmiş Müxalifətin nümayəndəsi Xan Sagatelyan bildirib ki, Başnazir Nikol Paşinyan istifaya gedənə qədər aksiyalar davam edəcək. Ölkə prezidenti Armen Sarkisyanın Paşinyanın təklifi ilə baş qərargah rəisinin birinci müavini Tiran Xaçatryanı işdən çıxarmasından sonra respublikada növbəti siyasi böhran başlayıb. Ordu isə öz növbəsində Paşinyanın istifasını tələb edib. Başnazir baş verənləri dövlət çevrilişinə cəhd adlandırıb və baş qərargah rəisi Onik Qasparyanı vəzifəsindən azad etdiyini bildirib.